Salam hər vaxtınızsa, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmşəki kimi bəzi maramlara toxunacağım. Düzdür, ayın 8-i hamı sevindi ki, Azərbaycanın prezidenti Şəhidlər Xiyabanında qayıtdı ki, Şuşanı aldı. Doğrudan da çox sevindi ya. Bəli, 9-u bayraq bayramı günü idi. Yenə sevindi ki, bayraq bayramımızdır. Onunla keçən gecə İlham Əliyev saat 3-də çıxdı efirə, müharibənin dayandırılması, o da gözəl şeydir, ölüm itim az olsun. Heç kim istəməz ki, bu ölüm itim, o balalar hamımızın balalarıdır. Amma mənə bir şey maraqlıdır. 7 rayon aldıq da səhv eləmirəmsə, 7 rayon. Bu, o rayonu aldığımıza görə, bəli, gözümüz aydın olsun, hamımızın. Bəs Qarabağ nə oldu? Mən başa düşmürəm və mən bu sualı bu YouTube-u izləyən əziz xalqıma, Azərbaycanlı dilini başa düşən xalqıma deyirəm. Qarabağ nə oldu? Biz Qarabağı aldıq mı? Görən Xankəndi deyim, Xocalı mı deyim? Bax, deyirlər, nüqəb Ruslar gəldi. Orada Azərbaycan bayrağı dalğalanacaq və yaxud orada Azərbaycan məktəbləri olacaq və yaxud orada yaşayanların kimliyi nə kimliyi olacaq pasportu. Azərbaycan mı olacaq ya erməni olacaq? Bundan da əlavə orada hər bir rayonun DTX-ı var, polisi var, balinisası var, prokuraturası var. Həm bu Xocalıda, Xocavətdə, Xankəndidə bunlar hansı qurumu, hara tabi olacaqlar görəm? Mən bu sualı həm özüm-özümə verirəm, həm də siz izləyicilərə verirəm. Hamınız çıxdınız, zurna, balabal, ey, Bakının küçələri dağılırdı, gözəl. Bizim millət öyrənir də, aclıq olsun, kef olsun. Burada nə var ki? Çox gözəl. Bir daha həmin o rayonları alınmasına görə mən qarışıq hamımızı təbrik edirəm. Yaxşı, bəs o birisi. Xocalıda ölənlər o vaxt şəhid oldular. Ey, nə qədər qırıb taladılar balalarımızı. Bunlar nə oldu? Mən onu başa düşmürəm. Bəlkə mən bilmirəm heç nə. Bəlkə heç nəyi mən başa düşmürəm. Siz mənə komentlərdə yazın ki, nə boş-boş danışırsan. Görən belə bir milli məclisdə bu Adil Əliyev kimi deputatlar qərar verəndə ki, Erməni ilə Azərbaycanlı nə olar qabaqçı kimi bir yerdə yaşayacaq? Mən buradan üzümü tuturam Adil Əliyev kimi belə qərar verib və çıxıb telekanalizasiyalarından danışanlara. Sizin ailənizdə şəhid olsaydı, sizin ailənizdə bu qərarı verənlər, siz erməni ilə bir qonşu yaşaya bilərdiniz bir məhlədə, bir binada. Və yaxud siz bu qərarları verəndə ki, erməni ilə Azərbaycanlı bir yerdə yaşasınlar. Deyib, o xalqdan çıxıb, küçələrə düşüb, necə seçki vaxtı düşüb, qapı-qapı dilənirsiniz, bizə səs verinə. Bir cəmaatı nə olar? Oradakı seçki deyil, soruşarız, yaşa, bu balansı qoyarız da, sorusal eləyəriz. Amillət, belə bir şey eləmək istəyirik. Nə qərar verirsiniz? Mən, hamımız deyirik, bayramımız mübarək, bayramımız mübarək, Qarabağ aldıq. Biz o vaxt deyərik ki, bayramımız mübarək Qarabağı aldıq. Doğrudan da bütün Qarabağ hamımız ərazisini alsaydı, onda deyərdik bayramımız mübarək olsun. Bu günləri nə düşmüşsünüz küçələrə? Urra, urra, ey, qışqırırlar maşında, abırsabırsız. Həmin o küçəyə düşüb qışqıranlar, mən nə biləyim, Qarabağ belə gəldi, belə getdi. Sizinlə ailəvizdə şəhid var, nə də sizin ailəvizdən bir qazı var, ona görə düşüb küçələrə belə qışqırırsınız. Bəlkə də onlar cüzləri, onlar da hələm heç nəyə gözəl başa düşmürlər. Yenə deyirəm, bir daha hamımızın bayramı mübarək, heç kim istəmir ki, bu Kəlbəcərin alınmasında, bu Laçının alınmasında mı, Ağdamın alınmasından da alınacaq inşallah. Əgər biz vuruşa-vuruşa alsaydık, gör nə qədər bizim indi şəhid balalarımız olacaqdı. Bu bizə lazım deyil. Yaxşı, bu oturub orada İlham Əliyev Putinlənmiyor, Paşinyanla söhbət edəndə Xocalı, Xankəndi bunları da deyək üstə. Mənim
Mən səhvdən işlədim. Üç gündüz zurna baraban küçələrdə hayhü eləyənlər, bəlkə də evinizdə qazanınız bomboş deyə, bəlkə də xaladın evinizdə çörək yoxdur, səhər uşağı nə edizdirəcəksiniz? Ona görə elə bizim millətə bu da azdır. Qarnım ac olsun, kef bayram olsun. Küçələrə düşüb qışqıranlar, evə girəndə bir xaladın evinizi açın, baxın da. Mən səhv danışıramsa, mənə bütün təqdirləri yazarsınız. Biz o vaxt bayram edəcəyik ki, Xocalımız, Xan kəndimiz, bütün Xocaləndimiz Azərbaycanın bayrağı dalğalanacaq. Heç bir orada rus olmayacaq. Onda deyərdim ki, doğrudan da biz Qarabağı aldıq. Öpürəm sizi izləyicilər. Sağ olun.